Əziz izləyicilər, biz hazırda Afiyəddin Cəlilov 26 nömrəli yerdələşən Velo Leader mağazasındayıq. Bu gün biz Fatbike velosipedindən danışacağıq, T106 modelindən və bu işdə bizə Məhəmməd usta kömək eləyəcək. Əziz izləyicilər, bir məsələni də diqqətinizə çatdırmaq istəyirəm ki, Trinx velosipedlərinin Azərbaycanda rəsmi satış ünvanı Velo Leader mağazasıdır. İndi isə biz bu velosipedi xüsusiyyətlərindən, detallarından və üstün tərəflərindən danışacağıq. Bu işdə bizə Məmməd Usta kömək edəcək. Hoş gəlmidik. Toş gördü Ümid, bu günləri Trent XC106 Feth Bike modelini daşımaq istəyərdi, məlumat vermək istəyirdim. Deməli, ilk görünüşdən ağır çəkili velosiped görünür, amma alüminium çərçivəsi olduğu üçün çəkisi cəmi 11 kilo yarımdır. Aha, bu velosipedin çəkisi 11 kilo, 11 kilo, kilo yarımdır. yarımdır, bəli. Mağazaya girən kimi ilk diqqətə cəlb edən velosipedlərdən biri də bu Fatbike-dır. Çünki həm görünüşü, həm zəhmə, bu parkın belə bir tank aurası yaradır. Elə modeli də T106-dır. Sanki tanka bənzəyir. Bəli, ağır varışır. bir aurası var bu velospedi. Yolsuzluq şəraitində rahat sürə bilərsiniz, istifadə edə bilərsiniz. İstər qumluq ərazidə, meşəlikdə, qarlıq havada tam rahat istifadə edə bilərsiniz. Bu velosipedi harda sürəyə məsləhətdir. Ən Məsələn, çox relif olaraq əsasən bu velosiped yolsuzluq şəraiti üçün nəzərdə tutulub. Yəni daşlı, qumulu, pücür ərazilərdə sürmək daha da maraqlı olacaq. Yəni şəhər içi asfaltlı işte, bulvar qırağında çox da belə maraq yaratmayacaq bu velosved. Yəni o hissiyatı verməyəc insana. Bəli. Bir sözlə bu velosipeddən zövq almaq istəyiriksə, bunu daha çox yolsuzluq şəraitində Bir çox insanlar təbiət yürüşlərinə çıxırlar. Bu daha çox inşaf eləyir. İngiliscəsinə hiking, trekking, camping deyirlər və bu bizdə də inşaf eləyir. Belə başa düşdüm ki, biz hiking-ə, yəni dağ yürüşlərinə gedərkən, əgər imkan varsa belə bir velosipedi aparıb orada sürsək, onun həzzini, ləzzətini daha çox yaşayarıq. Bəli. Bəl. Ha, indi isə e, Məhəmməd Usta, mən istəyirəm siz bunun üstünlüklərini, detalları hansı firmadır. Bu haftda ətraflı bizi izleyen tamaşaçılara da məlumat verək. Çünki mənə də çox yazırlar ki, Fatbike velosipedlərindən də danışın. Çox güman ki, bu cür velosipedləri almaq istəyənlər də var, buna maraq göstərənlər də var və indiki buraxılışımızda da istəyirəm həmin izləyicilər üçün velosiped haqqında ətraflı məlumat verək. İlk görünüşdən insana bu onun təkərləri adam gözünə gəlir. Deməli, təkərləri 26 sm diametrindədir. Enliyi isə 4.0-dır. Enliyi Yəni bu bu cür təkərlərlə rahat yolsuzluq şəraitində istifadə eləmək olar, yəni. Atmosfer nə qədərdir? Atmosfer 2 atmosfer vurmaq olur. Bu velosipedlərin də ə, yayları yoxdur. Yayları yox. Bu qalın təkərlər olduğuna görə, məsələn, traktorlarda amortizasiya, yəni yaylar olmur. Onlar yəni amortizasiyanı təkərlərdən götürərlər. Dəqiq ki, bunda da yayların olmaması o qədər də önəmli deyil. Ə, yəni biz təkərlərdən həmin o səhatı ala bilərmi? Bəli, almaq olar. Bütün e, yolsuzluq şəraitində e, təkərlərə gələn zərbələr hamısını yəni bu təkərlər öz üzərinə götürür. Hamısı e. bunlar hesablanılıb. Nəzər alsaq ki, indi qış fəslidir. E, havalar daha çox yağmurlu keçir. İndi ara sıra qar da olur, suluqar da olur və bu havalar üçün belə bir velosiped idealımı? Bəli, idealdır çünki enli təkər olduğu üçün e, yıxılmaq faizi daha azdır. Yəni 0-a bərabərdir, belə deyim. E, yolsuzluq şəraitində, tutaq, qarlı havada, buzlu havada da rahatlıqla bunu istifadə eləməyə. Qarlı və buzlu havalarda bu velosipeddən rahatlıqla istifadə edirlər. Bir çox velosiped sürənlər velosipedi daha çox yay aylarında, isti havalarda sürür. Belə ola bilər bizi izleyen izləyicilər deyər ki, qarda, buzda, yağışda kim də velosiped sürən? Amma elə deyil. Biz düzgün geyim seçsək isə, heç bir fəslin önəmi olmayacaq. Yayda da, yayda da, faizdə də, qışda da biz velosipeddən zövq alaraq istifadə eləyə bilərik. Əlbətt İndi isə keçək növbəti detallar haqqında istəyirəm sizdən. Ələç sistemindən məlumat vermək istəyərdim. Ələç sistemi e, Vinzip firmasına aidddir. Mexaniki ələç sistemidir. E, ümumi sistemi Shimano e, Tourney sistemidir. Yaponiya e, brandıdır. 7 e, sürəti var. 7 sürətdir. Ancaq bir arxadadır. Bəli, ancaq arxa. Qabaqda tək e, ulduzu var, tək sürət. 7 sürətli ötürücü sistemi. Enişli yoxuşları dəf eləmək üçün kifayət eləyirmi? Bəli, 7 sürətli Shimano e, turney sistemi onsuz nəzərdə tutulub. E, yəni bu dağlıq ərazilərdə eniş və yoxuşları e, dəf etmək üçün nəzərdə tutulub. Firma bu velosipedi bucür düzəldibsə, bu sistemdə, bu sürətlər qutusunda eliyibsə, yəni e, hər halda onlar bizdən daha yaxşı bilirlər <laughs> və belə olması da onlar məsləhət görürlərsə, demək ki, bu e, enişləri, yoxuşları rahatlıqla dəf edə bilərik. Məhəmməd, istəyirəm siz əyləc sistemlərindən ətraflı bizə məlumat verəsiniz. Əyləc sistemi Venzip firmasına aid mexaniki əyləc sistemidir. Əvvəllər dağ velosipedlərində, təkərlər şinləri enli olan velosipedlərdə V-brake sistemi istifadə olunurdu. Həmin V-brake sistemi diskin bortlarından tortub belə deyə saxlayır. İndi isə yenilənmiş rotor sistemi var. Bu daha müasirdir və effekti daha çoxdur. Ah, indi yeni model dağ velosipedlərində o sistemdən, bəli, rotor sistemə gəlir. Aha. Sükanı oturacaqdır, çərçivədir. Bunlar hamısı Trinx brendindən aiddir. Bəli, pedallardır. Bəli, pedallar da Trinx brendinə aiddir. Pedallardır ki, prom podshipnikləndə belə deyək, daha yumşaqdır və sakitdə səs eləmir. <yüksüzülüyor>